Əziz və dəyərli şagirdlər, biz dərsimizi əvəzlik mövzusu ilə davam etdiririk. Əvəzlik mövzusunun adı pronouns. Deməli, 47-ci suala baxaq uşaqlar. Əgər bir ismin və cümlədə bir-iki ismin altına xətt çəkilibsə, bu o deməkdir ki, biz həmin isimləri düzgün olan əvəzliklərlə əvəz etməliyik. Birbaşa 47-ci suala baxaq. Deməli, the waitress cümlənin mübtidası var, xəbəri var. Bu, the waitress cümlənin tamamlığıdır. Deməli, tamamlığı olduğu üçün fikir verir, o təkdədir, yoxsa cəmdədir. Qoşa eslər bilirik ki, ismin təkin və cəmin işlədikdə, qoşa eslər həmişə təkdə işlənir. Deməli, təkdə olduğu üçün biz burada zəm əvəziklərini çıxacaq. Bildiyimiz kimi, onlar cəm isimləri əvəz etmək üçündür. Və sonra baxırıq ki, bu tək olan isim cinsi nədir? Cinsinə görə onun əvəzikləri dəyişəcək. Waitress deməli, qız ofisiant deməkdir. Onu biz hörlə əvəz edə bilərik. Him isə qadın kişi cinsinə üzr istəyirəm. Kişi cinsinə aid olan əvəzlikdir. Deməli, B, D variantları qaldı. İndi baxırıq. Deməli, bu formalar belə götürək. Düzgün formada. It və its-in arasında qalmışıq. Yadda saxlayın ki, its forması cümlənin sonunda işlənmir. Bunu çıxırıq, işimiz asanlaşır. B variantını deməli burada götürürük. 48-ci suala baxırıq. Burada isə the waiter yenə təkdədir. Təkdə olduğu üçün zəmi çıxırıq, işimizi asanlaşdırırıq. Deməli, yuxarıda waitress deməli qadın cinsində idi, qız ofisiant deməkdir. Amma waiter oğlan ofisiantdan söhbət gedir. Deməli, burada hörü çıxırıq. Hör əvəzliyi qadın cinsinə aid olan əvəzliyidir. Burada qalır him, him. Yəni, bu iki cavabın birinci hissəsi doğrudur. İndi tələbə ya şagird belə götürək, iki variant arasında qalıb çaşa bilər. Deməli, biz nəyi bilməliyik? Biz bilməliyik ki, bayaq dediyim kimi, it forması cümlənin sonuna düşür və it cümlənin sonunda işlənməz. Qalır S variantı. 49-cu suala baxırıq. 49-da burada trousers, şalvar deməkdir. Bildiyimiz kimi, trousers ingilis dilində həmişə cəmdə işlənən isimdir. Azərbaycan dilində tərcüməsi isə təkdədir. Amma bu, ondan asılı olmayan bir şeydir. Bizdə təkdə olan isim ingilislərdə cəmdə ola bilər və bizə görə yox, onların qaydasına görə onu işləməliyik. Trousers cəmdə olduğu üçün biz ilk baxışdan B variantını çıxırıq. Çünki B variantında this işarə əvəzliyi tək isimlərindən işlənməlidir. B variantı çıxıldı. Deməli, nəyə fikir veririk? Bu Z əvəzlikləri uşaqlar ikinci hissəyə düşür. Z əvəzliyi bilirik ki, şəxs əvəzliyidir. Şəxs əvəzliyi cümlənin mübtidası olmalıdır. O cümlənin tamamlığı işlənə bilməz. Fikir verin, mübtəda, xəbər və burada tamamlıq gəlir. Şəxs əvəzliyi tamamlıq funksiyasında işlənə bilməz. Z-ləri buradan çıxırıq. Qalır burada C və D variantı. Ziz işarə əvəzliklərindən sonra cəm isim işlənməlidir. Deməli, trousers cəmdədir. Ziz işlənə bilər. Axırda it ilə zəmin arasında qalmışıq. It tək isimləri əvəz edəcək, zəm cəm isimləri əvəz edəcək. Deməli, trousers cəmdə olduğu üçün D variantını götürürük. 58-ci suala baxırıq uşaqlar. Deməli, bu tipli sualları necə işləmək lazımdır? R cəmdə olduğu üçün biz burada ilk baxışdan 5-i zisi çıxırıq, 4-ü deməli zisi çıxırıq. 5 ilə 4-ü çıxanda 5 burada çıxıldı, 4 ilə 5 burada çıxıldı, 4 çıxıldı, A variantı qaldı. Fikir verin, qaydanı bilmək yəni bizə kömək eləyir. Həm də ki, burada 2 niyə səhvidir? Mine deməli əvəzliyindən sonra mine əvəzliyi isimsiz formada işlənmişdir. İsimsiz formada. Ona görə burada boşluqdan sonra isim gəldiyi üçün deməli mine işlənməz, 2 də çıxıldı. 59-cu suala baxaq, bitirək. 59-cu sualda yenə R burada əvəzliyi, üzr istəyirəm, tubinin forması vardı. Cəmdə olduğu üçün zisi çıxırıq, 5 getdi. 5-i burada çıxırıq, görürsünüz, fikir verin. A ilə Y getdi, B, S, D variantları qaldı. Boşluqdan sonra, bu yuxarıdakı cümlədə fərqli olaraq, boşluqdan sonra isim gəlmişdi. Amma 59-cu sualda boşluqdan sonra isim gəlməyib. Ona görə isimli formalar bir çıxmalıyıq. My heç və tək işlənməz. Məsələn, my-dan sonra isim gəlməlidir. My pen, my house və s. Yordan sonra isim gəlməlidir. 2 ilə, deməli, 3-də çıxdı. 3 burada getdi, 2 getdi, 3 getdi. Deməli, 1-4 variantı qaldı.